ana bətinində deyir o qaranlıq yerdə bap balaca bir yavruydun sən. Bap balaca. Nə səsləri eşidirdin, nə hay verə bilirdin. Ya ilahi və seyyidi və məula. Sən bir böyük möcüzə ilə gəldin bu aləmə. De görüm, ana döşündən süd əmməyi sənə kim öyrətdi, ay balaca yavru? Nəfs, nəfs, ağıl kamilləşməyi istəyir ona verilən bütün potensialı. Ya Rabbi, ya Rabbi.